Eyni yüzillikdə təxminən eramızdan əvvəl 580-ci ildə doğulmuş Yunan filosofu və riyaziyyatçısı Pifagor ruhun ölümsüz olduğunu vurgulayıb. Pifagora görə ruh bir bədəndən başqa bədənə köç edə bilər. Bundan əlavə hətta heyvanlar və bitkilər kimi başqa məxluqların da bədəninə köç edə bilər. Və ruh hər qayıdışında öz keçmişini unudur. Beləliklə, hər yaşamımızda sanki ilk dəfə yaşayırmışıq kimi hiss edirik. Bildiyimiz qədərilə bu, qərbdə reinkarnasiyadan bəhs edən ilk nəzəriyyədir. Növbəti yüzillikdə Yunan filosofu Əflatun ruhun hətta 10.000 il boyunca dəfələrlə doğulduğunu və sonda səmavi xoşbəxtliyə doğru getdiyini öyrətdi. Əflatun çox gözəl vurgulayıb ki, biz öyrənmirik və öyrənmə dediyimiz şey əslində xatırlama müddətidir.